Gözəl insanlar hər vaxtınız xoş olsun. Məmmədə Mürçin Telegram, TikTok və YouTube-dakı kupon səhifələrinin admini bu gün 14-15 oyunla qarşınızdadır. Hətta burada bir ekstralar da var. Baxacağıq. Bəzi briskli, məsələn, 1 manatlıq kupon üçün məsələn Bavaria oyununda seçimlər eləyəcəyik və sər və ələxər. Baxın, ağlınıza baxırsaq yavaş-yavaş başlayaq. Bu video yəqin ki Pert Gloriev Western Sydney Wanderers oyununa çatdıracağı 12:45-ə və e, o oyuna keçid almamışdan əvvəl e, sizi dəvət edirəm bizim Telegram kanalını izləyəsiz. Əgər hələ də izləmirsinizsə, nə də Telegram deyəndə Telegram şey olub da o e, əlində 5-6 paçka səmitsikayla oturan xalaların məkanı, blokun qabında oturan xalalar var. E. Həmsözdür amma söz söxür. Soxalar sizin sözünüzün boynuna yerə. <laughs> amma Elmir qəşəng söz atmışdır. Hoşum gəldi. Elmiri dəstəkləyirəm. Elmirlə biz yeriyamısa qonşu kəndlərdənik. İndi bu videonu yəqin izləyəcəklər. Bu da belə. Bu arada söz atmaqdan, söz düşmüşdən o gün mən bir şey, şey, Telegramda çəkil iki dənə məsələni sildim paylaşımı ki e, mən ünvanladığım adam mənə öz zəng elədi ki mən yazmışam. Bildizdə ansə məşhur məsələ. Güya mən kontora işləyirəm və səhv eləxir. Dem, mən şəxsi fikrimdir, sən mənə əksini sübut elə. Dedim, onda mən də sənin haqqında qəşəng bir yanğlı oça düzəldim. Sonra da sən mənə gəl əksini sübut elə. Elə bir dünya var, elə bir cəmiyyət var. Buna təfəkkür, buna düşüncəsizlik. Buna şuursuzluqdur. Özə deyir ki, mənim dostlarım da səni izləyir mə yazdılar bəs dostlarımı tutub mənim dəqiqə kontor işləməyə sözü yox. E, onu qoya biləqə e, belə şeylər adama pis təsir edir. gündə də pis təsir edir. sadəcə sizinki yəni bu mənim düşüncəmisən mənə əksini sübut elə. Baxaq bu ölkədə artıq bəzə qədər çatıp ki istədiyin haqqın adam haqqında şərəfsiz deyə bilərsən, bitch bala deyə bilərsən və sairə <laughs> əlaxı, artıq adamı həddə gətirir. Sordu Dünyə deyənü şu qardaş, sən mənsən, sən kimsə mənim haqqımda birə danırsan. Deyir, elə deyil, o subut elədir. <laughs> Sizin təfəkkürünüzün boynu yerə soxulmun. Və sizə bu şəraiti yaradan adminlərin də boynu yerə soxul yeri gəlmişdir. E, məsələn, Elmiri də kanalda bilirəm ki, elə şeylər Elmiri nəzarət edir. Mən başım Mən belə söhbətlər olmasın deyə şərhləri ümiyyətlə bağlamışam. Cizgiz e, mənasmayan mənas, mənas, söhbətlər olmasın. Deyə. Naysə, getdik dostlar, yola şə. E, Pert Glory, belə deyək. Gol-golla e, oxşur, sadəcə ilk 2-ci ans tap-patara pulub. V artıq sözün bitdiyi yerdir. Mən bilmirəm, yəni bunun axırı nə tərar olacaq, nə olacaq. Baq, məsələn, Anderlechtin oyuna da baxıram. Bu gün Anderlecht 7-0 udusa da Anderlechtin qələbəsi 1-20-dir. Qələbə 1.5 üstü 1.24-dür. Yəni bunun izahını mənə bir nəfər verə bilər ki, bu nədir? Siz məcbur edirsiniz ki, bizim yerli kontorar məcbur olur ki, hamı gətsin xaricdən olmasın. Hamı gətsin. Ha, başqa Türkləri bəyənmirdik biz. Nə mənada? Yəni onlarda həmsal daha aşağıdır, bilirsiniz. Onlar həmişə bu nəziyyətin çəkilir. Və onlarda heç olmasa baxırsan ki, elə şeylər var, elə seçimlər var. Biz məcburiyyətdən, məsələn, bu gün primitiv bir şey deyəcəm. Bax, VIP qrupdan balı suallar gəlir. Vəsaitdən biri yazıb, hamısı gəlir. Hə, burada ol. Hamısı gəlir sualına hə yazan insan özü də yazmışam, qardaşım. 1-2 200 dünün yekəsidir. Dünyada elə bir kanal yoxdur. E, burada bir məsələ var. E, Deməni e, erkən başlayan oyunlardan bizə saniyə tapacam oyunu. Brisbane Roar, MacArthur 4 oyun çıxırdı. 3-2-2, biri 1-2. Bir, Gəldi 1-2 qutardı. Qolqul 2-5 qolqul 1-30 necədir? Qolqul 2-5 üst. Qolqul 1-30-du, qolqul 2-5 134-dür. Məcburiyyətdən gedirsən 3-5 üst oynaysan oyun gəlir. Düz qolqul 2-5 üstə qutarıb. Və sizin bu bo boyunuzu yerə soxum. Sizin başınıza düşsün sizin qolqul 2-5 üstünüz. İnsanlar məcbur öyrəşib xaricdə oynasa. Bunun başqa adı yoxdur. Yə bu ilə bağlıdır. Siz də oyunun davam eləsinlər. Davam eləsinlər bizim iminməyə. Məsələn, bunu Qətərdə Əlsad hesaba qədər izah etdim. Sadəcə əmsalı necə qaldırsan. Qələbə 1.5 üstü 117-dir. Məcbur tayımı odar götürsən, orada da başqa bir sürpriz çıxır ortada. Və sair və ilahi. Yəni bu normal deyil, bunun axır hara gedir? Nəsə, birinci oyun tap-tap olub. Perth Glory Western Sydney Wanderers özləri bayımsal dənizində 5-1 oynayıbl. 1-1. Yəni belə deyim, mən burada ə, ilk belə deyim, gəlin belə deyim, fikrimi toparlayım. İlk oyun, qol -qol, 2 oyun. Gol gol 2-5 üst olmasa idi, mən bu oyuna 4-5 üst deyərdim. 4-5 üst. Və evin 5-1 qələbəsi önəmli deyil burada. Çünki ümumi dəhlizdə 1-1 də var, 1-3 də var və sər və lax. Ümumi mənzərəyə baxanda və komandaları tanıyanda, bir də ki, Western Sydney Wanderers-a 7-0-lıq məğlubiyyətin n məğlubiyyətdən sonra meydan açır. Yəqin ki bir bax, Pərtə də burda heç olmusa. Pərtə vur. Bir də bu aralar dostlar 12:45 oyunlarında bir məsələ var. İndi özünüz görəcəksiz. Su fasilələrin məsələ ilə xır 12:45 oyunları çətindir. Fiziki biraz hazırlığı olan komanda daha yaxşı nəticə göstərir. Çünki Avstraliyanın istisini təsəvvür elə bilərsiz yəqin ki. Getdik. Bu belə. Yəni məncə endən boyuna hər şeyi başa saldıq. Alanya Kayseri X2 gözləntisi 3-1 özləri bu amsalarla 3-1 oyuniblər yerə gəlmişkən dəhliz kibri falan göstərir. Ə, mən burda biz nəyi yoxlayacam? Gol-gol, OK. Qoyduq qıra. Götürəcəm mən. İnşallah keçən həftəki kimi Kayserini yenə də qabağa salıblar. Kayseri yenə də taymda 1-1 elib oyunu dayandırmaz bir-birdə isə təbii ki axı elə. E, bu oyunda riskli olaraq ya 3500 yoxlayacam, 3500. Təbii ki bu qollarla gələcək. E, hə, elə başqa desək, qol-qol 3500-dü götürə bilərsiz, qol-qolla götürə bilərsiz. Baxın, bir ssenari keçir ağlımdan. E, bilmirəm onlar yoxsa yox. Qol-qol X. Qol-qol X Alaniyandakı Və xeyir olsun. Ee, bir cə saniyə Alanyanın performansına baxırıq. Alanya dayanır. Alanya çox qəşəng gedir. Amma Alanya qol-qol X də yerə gəmiş şə oynayır. Evində yox bu arada. Çox nadir hallarda evində oynayır. Ey, o, evində 2 dəfə davadal oynayıb. Amma Fatih Təkkə gələndən sonra bu komanda da həqiqətən də e, toparlanıbl və e, tam belə 3-5-2 oynudu, vallahi. Yəni İstikcilər, burada istikcilər yox idi, mən bilən qeyd eləməmişəm. Bu da belə, getdik. E, qısaca Bundesliga 2 haqqında Elversberg Holstein Kiel xəşi gözləntisi 1-2 idi. Burada e, küncdə, bucaqda qalan, o dəhliz olaraq çıxan e, hesabları deyəcəm sadəcə. Elə belə bu oyunda 3-5 üstü yoxlayarıq. Gəlməsə də can sağ olsun. Yəni manatlıq kuponunda belədir üzə ə topazdan yazırsa 40 qəpərlik kupona. 3 5 üst falan yoxlaya bilərik bu oyunda. 3 3 3 4 falan hesablarda çıxır. Amma məncə bu oyunun bir biri var. Holstein də davam edə bilər, bilər, Elversberg də davam edə bilər. Elversberg-i hər dəfə izah edirəm. Nuremberg Sankt Pauli x2 gözləntisi 1-2-dir. <coughs> Tam belə gol-gol üst təhlizidir. Mən Sankt Pauli-dən 2 top gözləyirəm bu Nuremberg-ə qarşı ə bilmirəm bəlkə yəqin ki vurar bir dənəsini. E, bir az bu Hanza Rostop Predator Furt oyunundan gözüm su içmədi. O oyun təhçə ilə qol qol küçə üstə getsə, bu üçlər 0-0 qutarsa da yenə də şükürə qalıram. Yəni Predator Furt e, Hanza Rostopla oynayır, səfərdə oyunla gözüm su içmədi. Davam edirik Wolverhampton Coventry oyunu. Deməli e, Wolverhampton Coventry Əmsallar deyir ki, məsələn, Wolverhampton bir dəfə oynayıb FA Cup çərçivəsində bu əmsallarla və gol-gol oynayıb. Coventry 2 dəfə oynayıb ikisə də gol-gol oynayıb ə, və bu daha çox 1+ gol-gol əmsallarıdır. Amma gol-gol çox yaxşı çıxır dostlar. Məncə Coventry oyunu buraxmayacaq, nə qədər Wolverhampton güclü olsa da. Nəzərinizdə olsun. Mallorca Mallorca Granada oyunu çox belə qəribə oyundu yazmışam onu X2 gözləntisi 2 1-dir. Yəni özləri boya əmsallarından 1 0 oyuniblər. 1 0 oyuniblər mallorca, hmm. mallorca Mallorca Mallorca. Mən zənn yəni, edirəm, nə bilim, güvənirsinizsə götürə bilərsiniz. Belə yaman amma 3 5 6 oyunu oxşur. Oyun partlayıb çıxıb getsə də hərəsə ə sonra deməli Bundus liqada bu gün çox qəribə həmsallar açılıb, çox qəribə. Ümumən bu gün pas. Yəni mən bu gün Bundus liqaya girməyəcəm. Və bu növbəti dəfə onu sübut edir ki, sizin ibadət etdiyiniz bir şəxs var, o həmsallarla işləyir. Futbol biliyi ilə yox. Eee <laughs> bunu demək məsuliyyətindayam. Anarla da Anar oları da sevir yere gəlmişsin. Deməli, ə... deməli, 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 Darmstadt-Banvariya oyununa bir dənə sadəcə notum var. Hə, bunu onu yadıma salmağa çalışırdım. Çervena Zvezda-Manchester City oyununun əmsalları açılıb. 2-3. Gödərim ora, qol qol olarmı? Darmstadt-da o fan klubdan, ultrasdan yandıqdan sonra bilməm, oynamaq istəyirsə bu ora bilərsiniz. Və burada Wolfsburg-Augsburg oyununda 2:0 1:0, yəni evin qələbəsi çıxır. Bir də Wolfsburg çox uduzdur, məncə bəs eləyir. E, ağınıza batırsa götürə bilərsiz. E, bu gün Luton-Nottingham oyunu. Bu nəyə? Yəni ən bariz qol-qol oyunlarından biridir bu gün proqramda. Mən bu oyundan ehtiyat edirəm. Luton yəni bəhs deyə məncə. Çox, yəni həddindən artıq qol-qol oynayır. E, 4, 3, 1, 1, 2, 3, 2, 6, 4, 1. Yani bu neyi demek istiyor? 1, 2, 1, 3, 4, 4. Bu komanda ancak ancak gol gol olur. Düzün hadi gol gol olur. Brighton'da 4-0 vurdular. Bir orada gol gol olmuyor. Sonra da Everton'a 1-2 vurdular. Yani Bilmirəm. Yəni burada işi Pozan tərəf Nottingham ola bilər. Nun 3 perito sonunda 3 xala oynaya bilər. Yəni gol vurmağa yox. Bir də Lutonun müdafiəsi yəni inanılmaz bərbaddır. Bunu hər dəfə də deməkdən yorulmuram. Həvəskar komanda müdafiəsidir o. Hə, Burnley Brentford burada X2 gözləntisi 1-2-dir. 2-1 düzürsürəm. Mən hərəsindən bir gol gözləyirəm. Məncə Brentford davam eləyəcək şəxsi düşüncəmdir. Ağzına batırsan. Ipswich Sheffield oyunu var. Burda əks əmçalardan çox qəlibədi ki, Ipswich udzar çıxır, özü də qollu oyun göstərir. Çox qollu bir oyun göstərir. Ipswich-çıza tam buraxmağı normaldır məncə. Riskli, məsələn, 1 manatlıq 40 qəpilik kupona gol-gol 2-5 üst götürmək olar, 3-5 üst götürmək olar. Hətta Sheffield buraxın ki ikisinin də varsa. Sheffield kimi komandalar zaten təhlükəlidir çünki outsiderdir. açıq-aşkar outsiderdir. Ipswich-dəki hamıdan qol vuraxır. hamına. Məncə Sheffield nəsə bir problem yaradacaq burada Ipswich-ə. Ya X-ə də artacaq, bilmirəm. sonra, sonra, sonra 1900-ü dedik. <laughs> Burada deməli e, Nantes Strasburq oyunu var, dostlar. Özləri bu əmsallarla 3 dəfə oynayıblar. E, Yo, 2 dəfə oynayıblar. 1-2, 1-2. Bazarın gözləntisi də bu barada 1-2-dir. Bol gol götürmək istəyirsə, nə bilim, Strasburq 2 gol vurarmı? Qolu, məsələn, 1 golu, məsələn, 1.33-dür. Amma işin içində Nantes var da. Amannatla Strasbourg bir-birindən çox oxşayan komandalardır. Yəni bir-birinə tərs komandalar değillər. O baxımdan, yəni Qolqoq 180-dir, Qolqoq -qol 250 230-dur. O manatlıq kupona məsələn istəsəz əlavə eləyə bilərsiz. Yəni mən dedi, dediyim kimi, yəni 1 2 1 2 2 dəfə çıxır həmsallarla x2 -çı gözəlçə 1 2-dir bu barada. Hoffenheim Stuttgart ha, hə, Hoffenheim Stuttgart İkisi gözənçi bir-birdir. Mən bir-birdə qalacağını inanmıram. Yəni mənim də bazamda özləri batsmanlarla bir-bir oniq var. Mən şəxsən indiki formaları nəzərə alaraq inanmıram bir-birdə qalsın bu. Yəni bir-birinə gol-golun əmsalı 1.38-dir, desəm. 1.36 də nəçədir. Bəs eləyirsə gör. Belə danışaq. Hə 19-15 oyunum buraxdım. Real Madrid. Mən bu gün Realdan qələbə gözləyirəm hep özüb belə deyir də bir toq fərqlə qələbə. Hər çaxın x2 gözləntisi 1.3-dür. Belengem səfəy etmiramsa yoxdur, kart cəzasızdır. Elə göstərirdi. E, 0 1 1 2, bax belə bir ssenari gedə bilər. E, Asası onu təhlükəli olsa da Realın qələbəsi çıxır. E, sonra, sonra, sonra Bu arada Realla bağlı maraqlı bir məsələ var. Yekunlaşdıram, o oyun çox deyil. Yəni yekunlaşdıram, normal oyun azdır öz üzrə yəqin baxırsınız. Moldovan xarici işlər naziri deyib ki, Səfədömse xarici işlər naziri deyib ki, bizim büdcəmiz, müdafiə büdcəmiz, yəni hərbi və sair bir ölkə özünü müdafiə eləyə bilmək zaman nəyə xərc çəkirsə, hərbi büdcəmiz, müdafiə büdcəmiz aldursu Real Madridin büdcəsindən qat-qat aşağıdır. <laughs> Bəzə bilirsiniz eee Varada Real da keçmiş olsun City ilə düşdü. Və e, Adana Dəmir Sport Sivaspor oyunu var. Burda Reymana yoxdu, yoxsa rahatlıqla gol qolu götürərdim istəsəz. Baxın, yəni bu Adana Dəmir Sportun belə bir məsələsi var ki, milli aradan sonra Fənərbaçayla oynayır. E, yəni mütləq şəkildə məncə oldu malıdır və Sivasda vurur, stabil vurur. Mana yoxdur amma. Bu tərəfdə də Balotelli yoxdur. Dorukan Toköz də yox səbət məmsə. Qolqul e, çıxır bu oyun, bilmirəm. Yəni ağzınıza batırsan. Mən Adana Demirsporun ipin üstündə olduğunu yığa bilmərəm. Bir də Sivasdakı o Rıza Çalınbayov pis, belə deyə də o. İyidir və orada qoxusu qalib orada komandada. Beşiktaş Antalyaspor Bu arada Beşiktaşla balqaşaq bir şey oxudum. Bu necə pulsalın nə qədər peşəkar və insan olduğunu, nə qədər gözəl insan olduğunu göstərən bir hadisədir. Necə pulsal açıqlama vermişdi. Deyir ki, Kadıköydə o oyundan qabaq, derbidən qabaq bir uşağın əlindən tutdum. Bir də gördüm uşaq ağlaya-ağlaya deyir ki, məndir. Sənin əlindən tutdum. Mən indi fə... uşaq başa düşdüyü kimi Fənərlidir. Mən də indi Beşiktaşlı oldum. Ağlayır. Ə o da deyir, gördüm uşaqı, özlədim, yox elə şey olar, yəni mən sənərlə tutmuşam. Deməli mən fənərlə oldumdı artıq. Ondan sonra uşaq başladı gülməyə. Həmdə yəni əsasən fənərlilər yazır ki, Necib doğrudan da hamının gözündə qalxa-qalxa gedir, əsl peşekardı. E, bu məsələni bu tərəfi belə bir araya soxduq bu söhbəti. Beşiktaş - Antaliya 4 dən oyun çıxdı. 2-1, 2-0. Beşiktaş Sergen Yalçın'a qarşı, amma Sergen Yalçın Beşiktaş'a qarşı olar. Məsələn bu tərəfə var. Bir də ki, Antaliya çox təhlükəlidir. İndi bilmirəm. Mən 5 sərgəndə bir küskünlük hiss elədim 5 dəşe qarşı. Amma məncə məncə sərgən üzməz cəmiyanı. Yəni durub belə şeyləri müzakirə edirik. Bizim qürümüzə göz arayırıq. Antalyanın xallarına baxaq. Antalyanın hə, yəni 8 xalı var. 8-ci yerdə də 38 xalı var xal versə xal versə nə dəyişir. Qasımbaşa Beşiktaş'a çata bilmir bu həftə yəqin ki, çünki Qalatasarayin elə-belə əmsallarına baxmışdım, indəndən deyirəm qələbə çıxırdı Qalatasaraya. Başqa nə bilinmir hələ nə olacaq. Beşiktaş yəni qələbə lazımdır Beşiktaş əslində Trabzon'a çatсын deyə. Bu da məsələn bu tərəfi, nəsa, buna özünüz baxarsınız. Mən əmsallarla sizə dedim. İki gözləncə bu arada bir-birdi bilmirəm. Yəni Fernando Santos faktı var. Bir təkrar olaraq deyirəm ki, Allah ona ora gətirənin evini yıxsın. O Feyyaz Uçar olsa belə. Gələndə Hasan Arat gələndə deyirdi ki, mən şeylə minimum Benfica-nın prezidenti ayağımı təmiz, əhqabımı təmizləyir. Peşəkarın başkanı mənə böyük qardaş deyir. Gətirdiyin adamı gördüyüm sizdə spesifikdş sevgisi varsa, sizdə futbol biliyi varsa, Allah məni qəlim olsun. Deməli, Luqano Everton oyunu var. Burda Luqano bu əmsallarla 2 dəfə oynayıb ikisindən udub, Everton isə bir dəfə oynayıb və udub. E, yəni hesablar qarışıqdır, amma evin qələbəsi 1.5 üst var, evin ikis topu var, o, belə bir şey çıxır, ssenari çıxır. Prinsipsə mən bilən vəsalam. <coughs> Ha, hə, və salam, hər şeyi izah elədim. Uğurlar dostlar, Allah hamanət olun. Heç 20 dəqiqəyə çatmadıq. Hamını hamıya bol şans axşam. Yəni razılaşın ki, normal fikstur deyil, proqram deyil. Nəsə bu anormal bir proqramdır. Xeyrisi görək nə olacaq. Allah hamanət olun, özünüz yaxşı baxın.